Yeni bir Minecraft videosuna hoş gelmişsiniz. Bugün Minecraft'ta bizim bir köyümüz var. Mıyırı köyü. O da çok özlendi. Şu an bizde başka şeyler de dikilmeli. Bir hapishane ve bir hapishane dikilmeliydi. Bazı şeyler dikilmeli ve yollar düzelmeliydi. Her olasılığı. Geldik. En son burada bir hapishane tikecektik. Ama tikenmemiştik. Güzel güzel. Dikerek. Pek hapishane istemiyorum. Onsuz ki böyle köylerde adeten vaktim de böyle az olur. Ona göre. Seher rahat video çekebilirim. 35 abone olduğuna göre size teşekkür ediyorum. Beğenirsiniz videolarımı izleyirsiniz. Kalkarım inşallah. Bir defa mine. En çok istediğim mindi. Yine abone olmak. Bundan sonra da yakın ki 10.000 olmak istedim. 50.000 olmak benim için çok bir şey yok. Onu da bizden biri olamayacağım için hiç olmazsa 50 abone oldum. Hep etmiyorsunuz. 50 abone olmak istiyorum. Kim istemez? Yani ki izleyen YouTuber'ler var. Çünkü görürəm bəzilərinə şərh yazıcı YouTuber'lər. Hamısının şərhlərinə baxıram. Köyümüzü beğendim. Çok qəşəng bir köyümüz oldu. Belə bir köy hamıya nəsib olmur. Bizim bu kadar gözəl, sərbəli bir şəhər yoxdur mənim, yəni yoxdur ki, yoxdur. Yani görürsünüz yani bizim köydeki vəziyyəti. Ümumiyyətlə şəhərlərdə səliqə çox vacib şeydir. Sadəcə bizdə biraz ümumiyyətlə yəni ölkə mənasına görə pis çıxmasın. Şəhərlər səliqəli olmalıdır. Səliqə amma ki qızıq bina var ki yox olub da yəni. İndi elə bilməyin ki yəni mən burada bina tikməyəcəm.
Amma az tikəcəm, səliqəli tikəcəm. Demirəm yəni səliqəsiz, amma yəni səliqəsiz şəhərlərimiz də var. Amma çox səliqəlidir. Mən çox belə səliqəsiz olanda yaşamıram. Yəni ona görə deyirəm ki, birində yəni. Hər şey sizin bilməyiniz üçündür. Ümumiyyətlə, sizin orada yaşandığınız mənim üçün çox maraqlı gəlir ki, izləyənlərinizin içindən Qarabağlı var, yəni o mənə çox maraqlıdır. Hara olduğunuzu deyə siz mənim üçün deyirəm, Astaralıyam. Bunu belə qoyduq. Həbsxanamızın divarları hazırlanır. Evlərimizi təkmilləşdirərik. Ümumiyyətlə, həbsxana çox tez oluyor, yəni. Bilmirəm, mən tez-tez tikirəm. Həmişə video başında bir dəqiqə falan gedər düşüyor. Həbsxana çox az oldu. Məsələn, mən indi 12-ci dəqiqədəyəm falan fikirləşirdim. Yuxumda görmüşəm ki, imtahancı yöndə 11-ci sinifəm, imtahanlı deyil, hə. Orada heç nə hazırlaşmamışam. Elə bir şey görməyim. Oxuduğunuz məktəblərin adlarını da yaza bilərsiniz. Yəni belə işçilərdən də nədirsə, axır vaxtlar biraz mənə qəribə gəlir. Gözlük. Devam edelim. Burada demir kapı koyacağıq. Tamam, qurtardıq. Onu koyaq da demir kapını. Mən girməyəcəm çünki bilirsiniz. Çünki mən bu kəndin qurudusuyam. Bunu yəqin ki, hamınız rahat dərk edə bilirsiniz də. Yəni, bunu da pis mənada demirəm, amma yəni. Bunu sizə də demirəm. Yox, belə qoymayacağım. Basınç plakası qoyacağım ki, iki tərəfdən də qoya bilim. Baxın, ən rahatı basınç plakasıdır. Çünki iki tərəfdən də qoya bilirsiniz. Deməyin ki, istəyən girə bilər. İstəyən girə bilər, amma yəni siz mənə dinləyin. Həmişə mənə dinləyəndə qabağa düşərsiniz. İndi bağlanacaq 1, 2, 3, 4. Bu xarab çıxdı. Bilirsiniz də yəni nə olmalı qapıları. Plakanı sökürəm, başdan qoyun. Neyse,
Neyse kapısını çok fikirleşmeyeyim. Onsuz içerisi tertemiz olandan sonra kapısına çok fikir vermirlər. Siz buranın təhlükəsiz deyil. Şeyler olmayan bir yerden deşiyorsunuz. Ne havalandırma? Rahat olmadı sende. Ama bir yantı süreler olacak. Hem 12'ye çok az kaldı ya. Neyse fikirleşmeyelim ki. Ama mükemmel yedik. Yani kaldı. Test izlemeliyiz çünkü telefon tendere düşer ama test izlemek daha mantıklı. Çünkü biz test izleyip yani harap olacak diye yeri yok yani. Bilmek çalışmanın da yerini bilmeye lazımdı. Hastahananın iletişimini ilememiştim. Ve geri döndü. O yeniden baş. İlk bela ama böyle kal. Bir düzen bütün vicdanın gözünde seni güçlensin diyor sonunda karşısında yine gorilla. Şimdi ben bir bakır bloğu bilirim. Bakır demir parlaklık var. Bakır demir parmaklıkta istifade ederim yani var deyəsən. Bakır zincir istifade olunabilir yani bakır zincir olar. Ben zincir çok istifade elen biri değilim. Ama bu mevzuda zincir yaxşı olabilir.
Çox çətindir, ona görə siz bunu izləməyin. Baxın, belə elədim. Zincirlə eləmədim, dəfə dəmir parmaqlıq tapdım. Sözü ki, bu olmur. Bunlardan deyil. Həbsxanamız da belə öz yerində oldu. Gözəl bir həbsxana oldu. İndiki də bələdiyyə binamızı eləməyəm. Bələdiyyə binamızı da hara eləyək? Kəndi məncə burasına tikilməlidir. Hətta mən bu evi buradan ləğv edəcəm. Ləğv et. Aha, dostlar. Mən bir yer boşalttım. Boşalttılar da doğrusu. Sehirli balta. Başka mesela bu bloğunu eləyəcəm. Başlayıram. Orada ham girənməyəcək. Girən. Bir dəfə girən, bir dəfə girən. Bir dəfə girən. Mənim icazım olmadan girənməz. Əgər girsə də çox sərmələnər, zümrüd alınır ondan. Çünki bizim kəndimizdə pul vahidi nədir? Zümrüd. İşləyib zümrüd qazanırıq biz. Mən də vergi qayğı onlara. Onların evində daha yaxşı əşyalar verirəm. Bunun kəndin yaxşılığı olur da. Bir mərtəbəli başkanlık binası istəyirəm. Çünki şeydir, yəni böyüyə nə ehtiyac var ki? Kənd balaca kənd, evlərin çoxsu məhv olunub. Amma çox indi gələcək bölümlərdə kəndi bir xeyli genişlədəcəyik. Mənəm təzə dükanlarda açacaq. Mesela hələ bizim meyvə sıxdan dükanımız hələ də işləməyib. İşləmir. Kəndin bu tərəfində yolcular vapşı yoxdur. Tarlalarımız yoxdur. Dəmirçimiz yoxdur. Çünki biz çoxlu şeylər qoyaraq kəndimizin ərazisini çox genişlədəcəyik. Çünki biz bunun borcumuzdur. Yolları indi gələn bölümdə düzəldəcəm. Yolları neçə bölümdə düzəldəcəm deyirəm. Düzəldəmirəm, ona görə özürlü sayın. Bir də köy bölümünə çox maraq göstərmişsiniz. Yəni deyilmir ki, çox böyük bir YouTuber olsaydım, yəni Mr. Beast YouTuber olsaydım, siz mənim üçün çox maraq göstərməmiş olacaqsınız. Amma indiki belə bir YouTuberam, çox maraq göstərmişsiniz. Ümumiyyət deyilmir. 100 aboneye çatmaq hədəflə qoyuram da, yəni. Yoxsa yəni həmişə 5-5 gedirəm. Ay eləmə, qırılır. Əziyyət çəkmişəm mən bunun üçün. Fırfırlı eləyəm, elə bir ki, fırladıram bir dəfə. Bir də yataq saq qoymayacağım, çünki qoya da bilərəm əslində, yəni qoymaya da bilərəm. Neyse, bir ev tikəcəm gələn bölümdə də özümə. Görəsi dəqiqə qaldı, 19 dəqiqə. Video çox qısa kimi gəlir adamına, elə verirəm bir 15 dəqiqədə. Ay ne güzel kentti bu.
İndi tamam. Ben bunu günah məqsədinə inanıram, yəni şikayət xaram məqsədi ilə edirəm. Neyse uşaqlar, bölümü elə burada sonlandırıram. Gördünüz də yəni nələr elədik. Sağ olun, salamat qalın, videoya like atın, kanala abunə olun.